Bugündən, yəni fevralın 1-dən etibarən 1 kub metr su təchizatının tarifi əlavə dəyər vergisi daxil olmaqla əhali üzrə Bakı, Sumqayıt, Xırdalan şəhərləri və Abşeron rayonu üçün 70 qəpik, digər inzibati ərazi vahidləri üzrə 60 qəpik. Tullantı sularının axıdılması xidmətinin tarifi isə ölkə üzrə 1 kub metr üçün 30 qəpik təşkil edəcək. Yəni bölgələr bu sistem üzrə ümumilikdə 90 qəpik. Bakı, Sumqayıt, Xırdalan şəhərləri və Abşeron rayonunda yaşayanlar isə 1 manat ödəyəcək. Tarif Şurasının qərarı ilə su kanalizasiya tariflərinin 2 dəfə artırılması insanların büdcəsinə kifayət qədər təsir göstərəcək. Qeyd edək ki, Bakı və Sumqayıt şəhərləri Abşeron rayonunun əhali üzrə abonentlərinin sayı 1.062.465 nəfərdir. 2020-ci ilin statistikalarına göre insanların işleyen şəxslərin orta aylık əmək haqqısı 700 manatdan bir qədər yuxarıdır. Və nəzərə alsaq ki, suyun qiymətinin bahalaşması istehlak səbətinə 2 manat 50 qəpik və bir abonentə 5 manat təsir göstərəcək. Onda ortalama ailə üçün, 4 nəfərlik ailə üçün bu təqribən 20 manatlıq əlavə xərc deməkdir. Ailədə bir nəfərin işlənməsi şərti ilə bu ailə büdcəsinə təqribən 3%-dən çox ziyan vuracaq, yəni əlavə su pulu ödəməsinə gətirib çıxacaq. 2 nəfər işləyərsə bu təqribən 1,5%-lik əlavə xərc deməkdir. Nəzərə alsaq ki, indiki məqamda həm məşğulluq səviyyəsi aşağıdır, pandemiya ilə əlaqədar məcburi işsizlik var və həm də insanların gəlirləri, real gəlirlərində mənfi təsir göstərib. Su qiymətlərinin bahalaşması insanların yaşayışına mənfi təsir göstərəcək. Azərsu Açıq Səhmdar Cəmiyyəti isə qiymət artımına səbəb kimi son illər su təchizatının əhatə dairəsinin genişləndirilməsini, əhalinin fasiləsiz və keyfiyyətli su təchizatı üçün yeni infrastrukturun qurulması ilə əlaqədar elektrik enerjisinin, nəqliyyat və təmir xərclərinin artırılmasını göstərir. Görülmüş işlər nəticəsində istehlakçıların sayının artmasına baxmayaraq, hazırda Bakı şəhərində istehlakçıların 80%-dən çoxu 24 saat fasiləsiz su ilə təmin edilir. Tariflərin artırılması istehlakçıların su ilə təmin olunmasını yaxşılaşdıracaq, həm də məhdud su ehtiyatlarından daha səmərəli və qənaətli istifadəyə gətirib çıxaracaq. Sonuncu dəfə su təchizatı və tullantı sularının axıdılması tarifləri 2016-cı il 13 may tarixində təsdiqlənmişdir və keçən müddət ərzində cəmiyyətin təsərrüfat fəaliyyətində çox əhəmiyyətli dəyişikliklər baş vermişdir ki, və bu dəyişikliklər bilavasitə olaraq cəmiyyətin göstərdiyi xidmətlərin maya dəyərinin artırılmasına, istismar xərclərinin artırılmasına öz təsirini göstərmişdir. Təbii ki, bunlar içərisində mən bir sıra iqtisadi faktorları qeyd etmək istəyirəm. Ən mühüm faktor ondan ibarətdir ki, 250 min abonent artmışdır. Bununla yanaşı xidmət sahəsi 50%-dən 70%-ə yüksəlmişdir. Eyni zamanda cəmiyyətin istismar xərclərinə bilavasitə təsir göstərən fasiləsiz su rejimi, əsasən Bakı şəhərində və digər rayon mərkəzlərində, şəhərlərdə fasiləsiz su təminatı səviyyəsi xeyli yüksəlmişdir. Əlbəttə ki, təbii ki, mən iqtisadi rəqəmləri sizin diqqətinizə çatdırmaq istəyirəm. 2011-ci ilə müqayisədə fasiləsiz su təminatı 26%-dən bugün 70%-ə qalxmışdır. Ümumilikdə isə Bakı şəhərində isə 81,6% təşkil etmişdir. Qeyd edək ki, tənzimləmədən sonra belə tariflər bir sıra MDB ölkələrində olduğundan aşağıdır. Əhali üzrə su təchizatı və tullantı sularının axıdılması xidmətinin birlikdə tarifi Rusiyanın paytaxtı Moskvada 1 kub metrə görə 1 manat 70 qəpik, Ukraynanın paytaxtı Kiyevdə 1 manat 42 qəpik, Belarusun paytaxtı Minskdə 1 manat 17 qəpik, qardaş Türkiyədə isə 1 kub metrə görə 64 qəpik ilə 2 manat arasında dəyişir.